Ağır döyüşlərdən sonra Ukraynalı hərbçilər Lisiçanskı tərk ediblər. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, Rusiya qüvvələri artilleriya, aviasiya, çoxsaylı raket sistemləri və döyüş sursatları ilə Ukrayna hərbçilərinin mövqeyini atəşə tutublar. Ukrayna Prezidenti Vladimir Zelenski bu barədə məlumat paylaşıb. Stat. Əskərlərin, insanlarımızın həyatını qoruyuruq, divarları bərpa edəcəyik, torpaqları geri alacağıq və hər şeydən çox insanlar qorunmalıdır. Əgər ordu komandanlığı düşmənin ən böyük atəş üstünlüyü olduğu cəbhədə, xüsusən də Lisiçanskda insanları müəyyən nöqtələrdən geri çəkirsə, bu yalnız bir şey deməkdir. Müasir silahların tədarükünü artıraraq taktikamız sayəsində geri dönəcəyik, deyə Zelenski bildirib.